Ermənistan tərəfindən törədilən təxribat nəticəsində şəhid olan Məmmədov Nahid Hüseynağoğlu dəfn edilib. Cəlilabad rayonunun Vənli kənd sakini 1989-cu il təvəllüdlü şəhidin nəşi doğulduğu kəndə gətirilib. Vida mərasimindən sonra şəhid doğulduğu kənddə torpağa tapışırılıb. Dəfn mərasimində şəhidin yaxınları ilə yanaşıb. Rayon rəhbərliyi, hərbiçilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Allah şəhidimizə rəhmət eləsin.